O bir çölçüdür, töreli çölçü. Törəsinə hər çağ sadiq, çölçü və bir bozqır insanı. Azərbaycanda ilk dəfə çölçülüyün nə olduğunu göstərənlərdən oldu o. Çölçü klubu adlı bir subkultura yaratdı və çevrəsində onlarca yaradıcı, işgüzar və sənət insanlarını birləşdirdi. Gerçək çevrəçiliyin nə olduğunu göstərmək üçün insan ayağı dəyməyən yerlərdə ilk özü düşərgəsini qurdu. Deyirlər, dünyaya göz açdığın yurd yeri və insana verilən ad onun yaşamında böyük rol oynayır. Onun da doğulduğu yerin toponimi elə düşərgə deməkdir. Adı isə elin gələnəklərinə uyğun davranan, öz elinə yurduna layiq uyğun olan anlamını verir. Doğulduğu yer qədim yurd yerlərimizdən olan Sədərək, adı isə Eltəndir. Eltən Qədimbəyli. Azərbaycanlı rejissor, media qurucusu Eltən Qədimbəyli 1979-cu il yanvar ayının 7-sində müəllim ailəsində dünyaya gəlib. Uşaq yaşlarından ziyalı öyüdləri ilə yetişən Eltən Qədimbəyli bu öyüdlərlə böyüdü, valideynlərindən aldığı öyüdlər yoluna işıq saçdı, elinə, yurduna layiq bir insan oldu. Öncə uşaq xəyalları ilə dövləti üçün nələr edə biləcəyinin xəyalını qurdu. Bu xəyallarının uğurlu sonuncuna özünü elə inandırdı ki, indi onun qarşısına qoyduğu məqsədlərdən heç bir güc ayıra bilməzdi. Addım-addım başladı bu xəyallarını gerçək etməyə. 1995-ci ildə orta təhsilini başa vurub, öncə Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetini, sonra isə Karpenko adına Kiyev Dövlət Kino, Televiziya və Teatr Universitetini bitirdi. Bundan sonra bir neçə film və televiziya layihələrinin müəllifi oldu. Onun filmografiyasına Təlatüm bədi filmi, Adinin qeyradisi, Cənub Səlnaməsi, Qara Reportaj, Minif Sədərək, Sizi sevən Sərdaram sənədli filmləri daxildir. İdeya müəllifi, rejissoru və prodüseri olduğu televiziya layihələrindən isə Səyyah, Qonaq Otağı, Sahildə Çay Dəzgahı, Müzakirə, Zirvə, Səhnədəkilər, TV Ensiklopediya, Foto Time, Yad Adamın Gündəliyi, Yaltmaz Savaşı, Çölçü Oxçuluq Yarışması, Yenilik Savaş, Qafqazın Gündəmi, Öz Dilində Danış, Danışır Qazi, Çöldə Yaşam Öyüdləri verilişlərinin adlarını çəkmək olar. Karyerasına media sahəsindən, Azərbaycan televiziyasından başlayan Eltən Qədimbəyli müxtəlif illərdə fərqli televiziyaların rəhbəri vəzifələrində çalışıb. Hazırda isə Azərbaycanın ilk turizm və biznes kanalı olan Qafqaz TV-nin rəhbəridir. Amma bunlarla bərabər 2015-ci ildə uşaq yaşlarından xəyalını qurduğu, Çölçü klubunu yaradaraq, çölçülük alt kültürünün çevrəsində doğanı sevən, onu qorumağa hazır, doğa ilə insan arasındakı harmoniyanı yaxalamağı bacaran və ya bunu istəyən insanları birləşdirdi. Çölü doğanı sevdirdi insanlara. Onun yolunu tutub gedən çölçülər qısa vaxt ərzində öz yaşam biçimləri ilə fərqləndilər. Azərbaycanın insan ayağı az dəyən, az gedilən, amma turizm potensialı böyük olan yerlərə təşkil etdiyi çölçü axınlarında vəhşi təbiətdə sağ qalmanı, doğa ilə insan arasındakı harmoniyanı yaxalama bacarıqları təlimləri keçdi. Bu harmoniyanı yaxalamağı bacaran insanların yaradıcılıq gücünü necə artırdığını, uğura aparan yol olduğunu göstərdi. Və onun yolu törə ilə başladığı kimi törə ilə davam edir. Gün gələcək bu törənin, Çölçü törəsinin davamçıları onlarla yox, yüzlərlə, minlərlə, milyonlarla olacaq. Xanım Xatun, Akif Şıxkərimli, Yenilik Gündəliyi bilgi paylaşımı üçün.